Lənkəranda canavarlar Malqaraya hücum edib. Bir qrup vətəndaşın ərazidən keçməsi inəkləri xilas edib. Nəticədə yırtıcılar oradan uzaqlaşıblar. Görüntülər Lənkəranın balıqçılar kəndi ərazisində çəkilib. Vay, vay. Nə bu idi? Ay Allah! Ağızlar var, sürü yiyin mi? Evet, sürü bunlar, bak. Ver, oraba sürü bunlar. Talas verdi, bir tane dayanmaz, bir dakika diyan dayanmaz. Bir dakika diyan dayanmaz. Dört tane böyle geçti. Oraba. O da ha. Dört tane, ha diyanıp bakır. Oynayı cırdılar, dağıttılar. Oynayı da burada, dağda Oraba hala gedir, baba, getdi. Təzqarın, o da xa, baba. Qara var.